Prezident Tramp İslam dövlətini Suriyada militantlara qarşı döyüşən yerli qrupları dəstəkləyərək məğlub edəcəyini söz vermişdi. İndi isə özünü xəlifəlik adlandıran qrup demək olar dağılıb və bununla Birləşmiş Ştatların oradakı döyüşçüləri dəstəyə yazılacaq. Bunu bazar ertəsi AXIV-in sözçüsü bildirib. Once we started winning the campaign against ISIS. Prosesin bir hissəsi o idi ki, biz işdə qarşı kampaniyada qələbə əldə etməyə başlayanda bəzi qruplara dəstək azaldacağıq. İndi ki biz artıq bu xəlifəliyi dağıtdırıq, artıq həmin qrupları hərbi avadanlıqlarla təmin etməyə son qoya bilərik. Amma bu bizim fərdi qruplara bütün dəstəyi kəsəcəyimiz demək deyil. Ağ Ev Türkiyə prezidentinə hər hansı fərdlərin verildiyini hələ ki təsdiq etməyib. Amma bazar ertəsi Türkiyə baş naziri Binəli Yıldırım prezident Trampın bu qərarını alqışladığını deyib. Mr. Trump understood. Cənab Trump Türkiyə üçün vacib olanı anlayırdı. Və ilk günə etibarən Türkiyənin DAEŞ-ə qarşı mübarizə siyasəti də açıq aydın idi. Biz deyirik ki, əgər siz DAEŞ-ə qarşı mübarizə aparmaq istəyirsinizsə, doğru tərəfdaş seçməlisiniz. Bir terror qrupuna qarşı başqa bir terror qrupunun köməkliyi ilə döyüşə bilməzsiniz. You want to fight with DAEŞ, you have to choose right partner. You are not able to fight a terror organization using another terror organization. Ankara Suriyanın Kürd YPG yarı hərbi dəstəsini müstəqil Kürdistan yaratmaq niyyətində olan Türkiyənin qadağan etdiyi PKK separatçı qrupu ilə əlaqəsi olan terror qrupu hesab edir. Birləşmiş Ştatlar YPG-ni Suriyada İslam dövlətinə qarşı ən effektiv mübarizə aparan qüvvə olaraq görür və Türkiyənin etirazlarına baxmayaraq qrupu dəstəkləyir. Suriyanın Kürd rəsmisi ABŞ-ın Kürdlərdə daxil olmaqla Suriyanın müqavimət qüvvələrinə qarşı siyasətində hər hansı dəyişikliyin olduğunu inkar edir. Bu səbəbdən də biz Türkiyənin bəyanatını yanlış və qeyd-edərək hesab edirik. ABŞ ilə Suriya Azad Qüvvələri arasında koordinasiya məsələsinə gəldikdə isə Amerika siyasətində heç bir dəyişiklik edilməyib. Suriyadakı Sıravi Kürdlər isə ABŞ-ın dəstəyinin davam edəcəyinə daha skeptik yanaşır. Düşünürəm ki, Amerikalıların heç bir marağı qalmayanda onlar bir zamanlar Kürd YPG-yə verdiyi dəstəyi kəsəcəklər və məzlum insanları diktaturalara buraxacaqlar. Birləşmiş Ştatların Suriyadakı siyasəti budur. Trump administrasiyası hələ ki ABŞ-ın Suriya Kürdləri ilə gələcək münasibətlərini müzakirə edib etmədiyini aydınlıq gətirməyib.